Salam dəyərli izləyicilər, bu videoda sizlərə Dövlət İmtihan Mərkəzinin test sorusundakı xitab və ara sözlər testlərini izah edəcəm. Birinci sualda yəqin ki sözü sintaktik cəhətdən nə sayılır deyir. Burada danışan ifadə etdiyi fikrə münasibət bildirir. Danışan ifadə etdiyi fikrə münasibət bildirənlərdə ara söz olur və güman şübhə bildirir. Demək ki, buradakı yəqin ki ara söz olacaqdır. Qramatik cəhətdən cümlə üzvü ilə bağlı olmayan sözü müəyyən edin deyir. Qramatik cəhətdən cümlə üzvü ilə bağlı olmayan ya ara sözdür, ya da xitabdır. Və burada gördüyünüz kimi qalxın, igidlərim, biz buradan gedəsi olduq. İgidlərimə müraciət edib, demək ki, müraciət bildirən də xitab sayılır deyə cavabımız B olacaqdır. Yenə öz sürünü nizamla düzüb, baş alıb gedirsən hayana ceyran. Yine burada da müraciət bildirdi. Müraciət bildirən də xitab olur. Ona görə cavabımız xitab olacaqdır. Aləmdə dastan olub səs sorağın şah dağı. İsmi birləşmə hansıdır burada? Şah dağı, ikinci növtəyini söz birləşməsi. Burası qeyri-müəyyən yerli hal, burada da mənsubiyyət var. Qramatik cəhətdən nədir deyir? Əslində qramatik yox, sintaktik cəhətdən xitab olacaqdır. Burada müraciət bildirir. Müraciət bildirdiyi üçün xitab olacaqdır. Yersiz gəldi, yerli qaç. Nümunədə qramatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan sözü müəyyən edin. Burada da xitab müraciət olunan yerlidir. Yəni yerliyə deyək ki, yersiz gəldi, yerli sən qaç. Ona görə də cavabımız yerli olacaqdır. C bəndi. Xitab və ara sözlər üçün ortaq olmayan əlaməti müəyyən edin. Cümlənin əvvəlində, ortasında və axırında işlənərək yazıda başqa sözlərdən vergül ilə ayrılırlar. Bu ortaq cəhətidir, bəli. Heç bir sintaktik vəzifə daşımamaları, bəli, cümlə üzvü olmurlar. Danışanın ifadə etdiyi fikrə münasibət bildirmələri, danışanın ifadə etdiyi fikrə münasibət bildirir ara sözlər. Xitab yox, ara sözlər. Demək ki, bu ortaq cəhət olmayacaqdır. Söz və söz birləşmələri ilə ifadə oluna bilir hər ikisi, həm xitab, həm ara sözlər. Bir qayda olaraq müraciət olunanı bildirir, o da xitab. Deməli, cavabımız iki cavab olacaqdır. C-dəki yalnız ara sözlərə aiddir, Y-dəki isə xitaba aiddir. Bu dəfə xitab və ara sözlər üçün ortaq əlamət istəyir. Daha çox isimlərlə ifadə olunmaq. Bu, xitaba aid xüsusiyyətli deyə çıxacaq. Müraciət olunanı bildirən xitabdır. Cümlə üzvlərindən vergülən ayrılmaqları, bəli, bu hər ikisi xitab və ara sözün xüsusiyyətidir. Yuxarıda A variantında qeyd etmişdik ki, xitab və ara sözlər cümlə üzvlərindən vergülən ayrılırlar. Ona görə də cavabımız C olacaqdır. Burada da təbiətə müraciət edir. Təbiət, sən bizə doğma əzizsən. Ona görə də bunu da xitab olaraq götürəcəyim. Bəndlərin birində həm xitabı olacaq, həm də ara söz. Burada həqiqətən də ara sözdür. İnci xanım bütün çətinliklərə dözərək oğlunu böyütdü. Demək ki, burada xitab yox. Xitab yoxdur, ona görə bu variant çıxırıq. Ey insanlar, burada xitab var. Bəşəriyyətin nicatı sülhdədir, aqillər siz də sülhə gəlin. Yenə xitab işlənib, iki xitab işlənib, ancaq ara söz işlənib, ona görə bir variantda çıxırıq. Bəlkə də ara sözdür. Mən yanılmışam, elə sən deyən doğrudur. Bu dəfə də xitab yoxdur. Abala, abala burada xitabdır.
özünü işe salarsan, elbette olacaqdır ara söz. Və bizdən hər ikisini istədiyi üçün D variantını götürəcəyik. Burada da yəqin ki, sözsüz ki, ara sözlərdir. Ancaq gördüyümüz kimi müraciət olunanı bildirən, yəni xitab yoxdur. Növbəti suala keçirik. Bu dəfə də həm xitab, həm ara söz istəyir. Burada əlbəttə ara sözü var gördüyümüz kimi. Elin qüvvəsinə inananlar isə bu da xitabdır. Ona görə də hər ikisi olan variant bunu götürəcəyim. Məncə ara sözdür. Xitab yoxdur burada. Ay Mələkzadə, bir də Telli də burada xitabdır. Ara söz yoxdur. Aşıq, bağrına bas, sədəfli sazı. Xitab var. Ara söz yoxdur. İş bugün yaxşı gedir. Lakin olsun ki də ara sözdür. Ancaq xitab yoxdur. Həm xitabın, həm də ara sözün olduğu variant A variantıydı. Şairdir, görünür, ara söz, xitab yoxdur. Aşıq Şəmşir, Aşıq Şəmşirə müraciət olunur deyə xitab var. Ancaq ara söz yoxdur. Vəzir, burada vəzir xitabdır. Ancaq ara söz yoxdur. Deyəsən, ara sözdür. Şöhrəti çox sevir qadın. Ah şöhrət isə xitabdır. Ah mənsəb də xitabdır. Hər ikisi də xitabdır. Həm ara söz, həm də xitab dediyi üçün cavabımız D olacaqdır. Məncə də fikrin mənbəyini bildirən ara söz olacaqdır. Ancaq xitab yoxdur. Hər ikisi olan D variantındaydı. Erwin diagramına əsasən doğru fikirləri müəyyənləşdirin. Fikrə münasibət bildirir ara söz. Demək ki, bir xitabın altında yox, ara sözün altında olmalıydı. Ona görə birin üstünə xətt çəkirik. Burada olması yanlışdır. Həm söz, həm də söz birləşmələrinin ifadə olunur. Xitab həm söz, həm söz birləşməsindən ifadə olunsa da, ara sözdə həm söz, həm də söz birləşməsindən ifadə oluna bilir deyə, burada yox, ortada olmalıydı, iki də səhvdir. Cümlə üzvü olmur, bəli, nə xitab, nə ara söz cümlə üzvü olur. Ona görə də cümlə üzvü olmur fikri ortaya gəlməlidir. Ona görə də üçün də burada olması doğrudur. Cümlədə işləmə yeri sərbəstdir, yəni cümlənin əvvəlində də gələ bilər, ortasında da gələ bilər, sonunda da gələ bilər. Bu həm kitaba, həm də ara sözünə aiddir deyə və orta yazılması da doğrudur. İsmin adlı halında olur kitab. Adlı halda olan kitabdır, ancaq 5 buradadır, ona görə səhvdir. Cümlə şəklində də ola bilir, bəli. Bu, yalnız ara sözə xas xüsusiyyətdir ki, cümlə şəklində ola bilər, xitab ola bilmir və bunun da burada gəlməsi doğrudur. Və belə ilə cavabımız 3, 4, 6, Y variantı olacaqdır. Tərkibində qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan sözün işləndiyi nümunələri müəyyən edin deyir. Qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan bildiyimiz kimi xitab ya ara sözdür.
Yəni cümlələrin içərisində görəcəyin ki, hansında xitab və ya ara söz var. Baxaq. De görək, köhnə sədir yaxşı idi ya təzəsi? Burada heç ümumiyyətlə heç biri yoxdur. Doğrusu ara sözü var. Demək ki, biri iki. Mən bu adamı tanımıram, ata. Burada xitab. Demək ki, üçü də götürəcəyin. Axır ki də gördüyümüz kimi cümlədən vergül ilə ayrılıbdır və bu da ara söz hesab olunacaqdır və beləliklə cavabımız 2, 3, 4 olacaqdır. Həm xitab, həm ara söz istəyir. Burada bala sözü xitabdır. Amma ara söz yoxdur. Biri çıxırıq. Qardaş xitabı var burada görə bilirik. Demədə ara sözü var. Deməli, biri ikidir. Burada sadürə xitab var. Xala burada xitab. Olsun isə ara söz. Hər ikisi olduğu üçün bu variantda götürürük və verilən cavabımız 2-4. Və burada sadəcə Mustafa isə xitabdır, ara sözü yoxdur. Qrammatikadan cümlə üzvlərlə bağlı olmayan sözlər hansı misralarda işlənib? Ələskərəm şad olmadım dünyada, burada yoxdur. Səni gördüm dərdim oldu ziyada, burada yoxdur. Üzüm bəri döndər, ay mələk zadı. Burada xitab var. Bu da üçüncü misradır. 1, 2, 3. Səni ant verirəm peymana, telli. Telli də xitabdır. Və bu da dördüncü misradadır. Və 3, 4 variantını yazmalıyıq. 3 və dördüncü misralar. Nümunədə xitab və ara sözlər hansı misralarda işlənib? Heydər baba xitabdır. Birinci misra yazırıq. İkinci misrada yoxdur. Bəlkə burada ara sözü var. Ona görə üçüncü misranı qeyd edirik. Və digərində də yoxdur deyə cavabımız sadəcə olaraq 1, 3 variantları olacaqdır. Bu qədər dəyərli izləyicilər. Demin test doğrusunda xitab və ara sözlər ümumi 16 testdən ibarət idi və hər birinə izah etdim. Diqqətinizə görə təşəkkürlər, hər birinizə uğurlar.